Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmişsiniz. Bugünkü videomuzda saç abadokları hazırladım. Birini adi cins parçadan hazırlamışam və digərini istənilən parçadan istifadə edə bilərsiniz. Muncuq və biserlər isə eynidir, sadəcə fərqli düzümdən istifadə edərək iki naxış əldə elədim. Abadokun eyninin fərqi yoxdur, istənilən eyni abadokdan istifadə edə bilərsiniz və atlıq hissə üçün bizə keçə lazım olacaq. Əvvəlcə cins parça üzərində qəlbimizi kəsirik. Qəlbi üçün ilk öncə abadokun uzunluğunu bilmək lazımdır. 38 cm-dir. Amma mənim vərəqim qısa olduğu üçün, yəni 38 cm-dən kiçik olduğu üçün başqa bir vərəq də calaq elədim. Qəlbin uzunluğun 38 cm deyil, 40 cm qeyd edirik. Kənar hissələrin qatdalanması nəzərə aldığımız üçün hər tərəfdən 1 cm əlavə kəsirik. Daha sonra 40 cm uzunluğun tam ortasını qeyd edirik, 20 cm və abadokumuzun enini 8 cm seçdim. Yenə 2 cm artıq götürürəm, kənar hissələri də qatdalanmağı nəzərə aldığım üçün. Amma istəsəniz, eni biraz da azaldı və böyüdə bilərsiniz. Mənim abadokumun eni 8 cm oldu. Əvvəlcə vərəqimizi tam ortadan qatdalayırıq. Daha sonra qatdaladığımız hissəni, yəni en hissənin orta nöqtəsini qeyd edirik. 10 cm-dir, 5 cm-lik hissəni qeyd edirik. Daha sonra bu xətti axıra qədər çəkirik. Bu xətt bizə oval forma verməkdə lazım olacaq. Abadokun künc hissələri 1 cm-dir, yəni ümumi uzunluq 1 cm-dir. Orta hissə isə 2 cm-dir, yəni hər tərəfə 1 cm çıxıntı verdik, ümumi çıxıntı 2 cm. Başlanğıc hissədə isə hər tərəfə yarım cm çıxıntı verdik, ümumi çıxıntı 1 cm oldu. İndi isə qəlbimizi parça üzərində kəsməyi göstərəcəm. Onu da demək istəyirəm ki, dəyərli izləyicilər, cins parçalarda müxtəlif hissələrdə ton fərqi olur. Mavinin tonlarına doğru dəyişir cinsin rəngi. Bir rəng parçadan istifadə edəcəksinizsə, birbaşa qəlbdən istifadə edə bilərsiniz. Və dediyim kimi, mən cins parça üzərində yarım qəlbdən istifadə edəcəm. Tam qəlb kəsmirəm, parçanın rəng tonuna görə. Mən cins parçanı şalvardan götürdüyüm üçün qəlbin digər tayını şalvarın o biri ayaq hissəsindən götürəcəm. Rəng tonu eyni olması üçün. Əvvəlcə parçanın orta hissəsini tikirəm. Əgər bütün qəlbdən istifadə eləsəydik, bu formada tikməyə ehtiyac olmayacaqdı. Mən 2,5 qəlbdən istifadə elədiyim üçün əvvəlcə orta hissəni tikirəm. Tikdiyimiz hissənin yenidən üzərindən bir də tikirəm ki, orta hissə daha möhkəm olsun.
İndi isə kənar hissələri yarım santimetr, 1 santimetr arası qatdalayıb bu formada kleyləyirik. Bütün hissələri kleyləyəndən sonra altlıq hissə üçün keçə kəsirəm. İstəsəniz cins parçanın özündən də istifadə edib altlığa yapışdıra bilərsiniz. Mən istədim ki, keçə ilə də sizə göstərim. Amma əlinizdə keçə yoxdursa, elə cins parçanın özündən bu formada yenidən qəlib kəsib üst-üstə yapışdıra bilərsiniz. Altlıq hissə də hazır olandan sonra əvvəlcə abadokumuza muncuqlarla naxış vurmaq istəyirəm. Daha sonra altlığı yapışdırırıq. Biserin ortasından kiçik muncuğu keçirdəndən sonra iğnəni yenidən geri qaytardıqda muncuqdan deyil, biserin ortasından keçirdirik. Bu muncuq bizə kömək edir ki, biser düşməsin sapdan. Və abadokumuzun muncuq biser işləməsi tamamdır. İndi isə altlıq hissəni yapışdıracaq. Bunun üçün öncə abadok üzərinə bu parçanı yapışdırmaq lazımdır.
Orta hissəsi üçün eyni cins parçada sadə kant hazırlayırıq. Bütün hissələri eyni qayda ilə yapışdırırıq. Eyni formada başqa bir abadok da hazırladım. Bu dəfə altlıq hissəni keçədən deyil, parçanın özündən kəsdim. Və eyni biserlərdən, muncuqlardan istifadə edərək biraz fərqli düzülüşlə yeni naxış əldə elədim. Sağ olun, növbəti videolarda görüşənə dək.